Yani Mehmet Bey, bu aktual sualınıza benden önce ve daha kompetentli, daha selahiyetli şekilde ABŞ Prezidenti Biden cevap verdi. Ukrayna'ya yardımlar azalmayacak. Ve İsrail-Hamas karşı durması Ukrayna'nın unutturulmasına imkan vermeyecek. Elbette ki Rusya hal-hazırda çok memnundu. Bu belə deyək, şart olarak ikinci cephenin açılması. İnformasiya sahesinde Ukrayna'nı biraz arka plana geçirdi. Çünkü bütün dünyanın nüfuzlu informasiya vasiteleri bütün haber programlarına İsrail Hamas karşı durmasından çık haberlerle başlayırlar ve Ukrayna Rusya savaşı biraz arka plana geçip informasiya müstebsinde. Ama büyük devletler, demokratik devletler işin farkındadırlar ve Biden'in Kongres'e müracaat edip 100 milyar dolar istemesi, hususuyla da Ukrayna'ya yardım için 60 milyar dolar istemesi onu gösterir ki, hakikaten de Ukrayna sona kadar tek koyulmayacak. Ve hususen ABŞ prezidentinin açık şekilde demesi ki, biz tiranların dünyada galip gelmesine imkan vermeyeceğiz. Yeri gelmişken bu tekçe Putin'e haberdarlık ve meydan okuma değildi. Bu başka tiran olmak eşkine düşenlere de bir haberdarlık idi ki, demek ABŞ başta olmakla demokratik dünya tiraniyanın dünyada hegemon olmasının karşısını almak için bundan sonra da ciddi şeyler gösterecekler. Elbette ki ilk növbədə həmin bu tiranların başçısı olan Rusya avtoritar rejimini məğlub etmekle. Yer gelmişken Ukrayna'nın hatta hiç 60 milyar dolar yok biraz az vesayetle de bu müharibədə galip olma şansları var. Hemen bizim hörmətli izleyicilerin yadına salmak istedim ki, elbette ki Ukrayna'nın silahlı qüvvələri ötən il yarımda harici müttəfiqlərdən aldıqları köməyin sayəsində indi demək olar ki, qərb silahları ilə silahlanırlar. Artıq Ukraynanın məsələn artilleriya sistemi demək olar ki, başdan ayağa qərb silahlarıdır. Əksəriyyət hər halda qərb silahlarıdır. Hava hücumundan müdafiə sistemləri qərb silahlarıdır. Artıq hətta zirehli texnikanın böyük bir hissəsi qərb silahlarıdır. Və o cümlədən tank əleyhinə, zirehli maşınlar əleyhinə olan silahlar qərb silahlarıdır və s. Deməli, Ukrayna artık NATO standartlarına de facto keçib ve pulun esas hissesi xərclənib, məsələn, həmin o hava hücumundan müdafiə sistemlerine. Bakın, indi Ukraynada onlarla demək Patriot sistemleri var, Iris-T sistemleri var, NASAM sistemleri var, SAMP sistemleri var, onlarla. Yani bugün, məsələn, Ukraynanın hava hücumundan müdafiə sistemi belki de Avrupa'daki en güçlü hava hücumlarından, müdafiye sistemlerinden biridir. Düz Ukrayna'nın sahesi çok büyüktü diye hele de orada olan o sistemler Ukrayna'nı %100 korumur. Erazi çok büyüktü. Ama inanın ki, mesela NATO üzvü olan ekser devletlerden çoktu bu saat Ukrayna'da hava hücumundan müdafiye sistemler. Ve pulla ele şeylere gelir. Onlar hamısı hallolub. Bu cümleden indi Ukrayna ordusunda Challenger tanklardan Abramslara kadar demeli Leopardlara kadar en muasir zirehli texnikalar var. Yani demek istiyorum ki işin büyük hissesi artık görülür. İndi ne kalır Ukrayna için? Olanları artırmak, sabit şekilde tesisatı devam edemek. Ve bu sahede Ukrayna'nın garantiyaları var. Mesela Avrupa Birliği artık 18 milyar avronu gelen il için ayırıp, yani bu ilden bağlı olsa problem yoktu. Ama gelen il için mesela Avrupa Birliği öz payına düşeni 18 milyar avro ayrı Ukrayna için çok büyük bir vesayet demektir bu. Yeni bir trend yaranır. Artık Belçika qabağa düştü. Rusya'nın dondurulmuş vesayetlerinden artık 1,7 milyar dolar Ukrayna'ya verecekler gelen yılın ərzində. Ve bu demek ki Belçika başladısa başkaları da gelecek. Yani Ukrayna için əlavə bir gelir mənbəyi yaranır. Nedir bu? Rusya'nın dondurulmuş vesayetleri. Ve bir daha vurguluyorum ki, aslında ABŞ Kongresinde de her iki palatanın ve her iki partiyanın nümayəndələrinin geniş mənada razılığı var. Bu texniki mesele de uzanır orada spiker meselesinde problem var. İnanıram ki ABŞ'dan da ciddi yardım gelecek Ukrayna'ya. Ve çok təqdir olayı kaldı ki, məhz bu günlerde ki dünyanın dikkati İsrail-Hamas karşı durmasında, savaşında olduğu bir zamanda çoktan gözlenilen Atakams raketleri Ukrayna'ya verildi. Ve gördüğünüz ki necə uğurla ondan istifadə edildi Ukrayna ordusu. İki hərbi aerodromu vurmaqla bir gecənin içində Rusiyanı 9
helikopterdən, döyüş helikopterindən və hava hücumundan müdafiə sistemlərindən məhrum elədilər. Görürsünüz necə effektiv silahlardan söhbət gedir. Və ümumiyyətlə, Rusiya əlbəttə ki, çox böyük səfərbərlik həyata keçirdi. Rusiya böyük dövlətdir, iqtisadi gücü də çoxdur, insan gücü də çoxdur, çox böyük səfərbərlik həyata keçirdi. Amma qüvvələr nisbəti, texnoloji üstünlük elədi ki, Ukrayna həddindən artıq ağır itkilərə məruz qoyur Rusiyanı. Baxın, yalnız iki dənə faktı deyim sizə, rəqəmi deyim sizə. Bu yay kampaniyasının gedişində, Ukraynanın başlattığı əks hücum kampaniyasında böyük ərazilər azad olunmasa da, Rusiya ordusu 2000-dən artıq zirehli texnika itirdi. Mən Ukrayna baş qərargahının məlumatlarına istinad eləmirəm. Deməli, Oryx adlı beynəlxalq təşkilat var. O yalnız foto və videolarla nömrəsinə qədər dəqiqləşdirilmiş itkiləri sayır. Deməli, mümkün yoxdur ki, orada onları aldada biləsən. Mütləq deməli, vurulmuş tankın, zirehli döyüş maşınının, zirehli transportiyorun hamısının foto şəkilləri olmalıdır, müxtəlif rakuslardan olmalıdır, yəni təkrarçılığın qarşısı alınmaqdan ötürü xüsusi bir ekspert qrupu var və onlar yalnız təsdiq olunmuş itkiləri sayırlar. Deməli, onların hesablamasına görə foto və videolarla təsdiq olunan Rusiyanın yalnız bu yay kampaniyasındakı itkisi 2000-dən artıq texnikadır. Və ümumiyyətlə, təqribən zirehli texnika və artilleriyada itkilərin nisbəti 1:5-ədir. Yəni, Ukrayna tərəfi bir artilleriya qurğusunu itirəndə Rusiya 5-ni itirir. Ukrayna tərəfi bir zirehli texnika itirəndə Rusiya 5-ni itirir. Təsəvvür edirsiniz. Çox güman ki, əgər texnikada bu 1:5-ə nisbətidirsə, çox güman ki, canlı qüvvələrdə də buna yaxın bir nisbətdir. Canlı qüvvəni saymaq çətindir. Amma hər halda, deməli, texnika ilə bağlı nisbət belədir. Nəyə görə bu belə olur? Yəni, bu prinsip etibarilə yaxın xalqlardır. Hər kisinin yaxşı döyüşmək təcrübələri var, yaxşı hərbi təhsilləri var, peşəkar zabitləri var. Nəyə görə bəs bu qədər böyük fərq var itkilərdən? Çünki Qərb, NATO texnikası üstündür, dəqiqdir və onun sayəsində Ukrayna bu savaşda Rusiya ordusunu ardıcıl hər gün məğlubiyyətə yaxınlaşdırır. Baxın, qarşıda Ukrayna üçün lazım olan ən böyük dəstək, ən böyük pulu nə apara bilərdi? F-16-lar. Böyük bir, deməli, F-16 flotu yaratmaq istəyirlər. Yüzlərlə təyyarədən ibarət. Əlbəttə, Ukrayna onu pulla alsaydı, orada 10 milyardlarla dollar lazım olacaqdı. Amma baxın, artıq məsələ bu kampaniyanın geçişindəki dünyanın diqqəti hamısı İsrail-Həməs qarşıdurmasında olan bir vaxtda mühüm hadisə baş verdi. Atakamsların Ukraynaya verilməsindən başqa daha bir mühüm hadisə baş verdi. Nə oldu? ABŞ F-16 koalisiyasına rəhbərliyi özlərinə götürdü. Əvvəl biz bilirdik ki, Niderland verəcək öz F-16-larını, Danimarka verəcək, sonra Belçika qoşuldu bu işə. Amma ABŞ artıq əl qoydu ki, koalisiyaya özüm rəhbərliyi edirəm. Görürsünüz bu nə deməkdir? Və indi F-16-ları Ukraynaya verənlər satmırlar onu. Onlar hamısı öz F-16-larını ordunun inventarından çıxardırlar. Çünki onlar, həmin dövlətlər ABŞ-dan F-35 alırlar. Daha müasir təyyarələr alırlar. Amma F-16 da Rusiya hava qüvvələri ilə savaşda artıq özünü doğrudan bir silahdır. Ukrayna F-35-siz də keçinə bilər. Amma məsələn, Niderland, Danimarka, Belçika, onlar öz aviaparklarını yeniləyəcəklər. Ona görə də pul almırlar Ukraynadan. Yəni, bundan sonra Ukraynaya ən çox pul lazım ola bilərdi təyyarə almağa. O təyyarələr Ukraynaya havaya gələcək. Ona görə də 10 milyardlarla dollar ayrılan vəsaitlər, böyük yeddilərin verdiyi təminat, Avropa Birliyinin artıq qəbul edilmiş qərarı, ABŞ Konqresində qəbul edilmə ehtimalı çox yüksək olan prezident təşəbbüsü, bunların hamısı göstərir ki, Ukraynanı heç kim atmayacaq. Ukraynanın məğlubiyyətinə imkan verilməyəcək. Rusiyanın bu işğalçı savaşda qalib olmasına imkan verilməyəcək. Və nəhayət bir məsələyə diqqətinizi cəlb eləmək istəyirəm. Deməli, Ukraynanın özündə çox ciddi şəkildə hərbi sənaye kompleksi inkişaf etdirilir. Baxın, bir ilin ərzində Ukraynanın hərbi sənaye kompleksinə qoyulan vəsait 7 dəfə artır. 7 dəfə. Ukrayna özü artıq, bax, artilleriya qurğuları istehsal edir. Özü yeriyən artilleriya qurğuları özünün
birbaşa istehsalı olan Bogdan sistemlerini 40-42 kilometre vuran, demek ki özü yeriyen artilleriya sistemlerini istehsal edir. 300 kilometre ve daha artık mesafeni dəqiq vuran ve Moskva kreyseri kimi, S-400 kimi vacib obyektleri artık vurup sıradan çıxarmış Neptun raket sistemlerini özü istehsal edir. Həddindən artık çoxlu növ ve 1000 kilometre kadar mesafe qət eləyən pilotsuz uçuş aparatları istehsal edir Ukrayna. Ukrayna özü artık pilotsuz üzən gəmilər, qayıqlar deməli istehsalına başlayıb və öz flotunu yaradıb. Yeganə dövlətdir ki, bugün Ukraynanın geniş mənada donanması yoxdur. Artıq oradakı o Qaradəniz donanmasını demək olar ki, itirib. Amma onun indi həmin o pilotsuz qayıqlardan ibarət olan qayıqları, pilotsuz qayıqlar Qaradənizdə demək olar ki, hegemon mövqeyindədir. İndi Rusiya faktiki Qaradəniz donanmasını Novorossiysk və digər Rusiya ərazisindəki limanlara daşıyır. Sevastopol'da belə, Kırım'ın ətrafında belə Rusiya gəmiləri artıq mövqe tuta bilmirlər. Yəni, həddindən artıq çox ciddi yerli istehsalatdan söhbət gedir. Bayraktarların istehsalı üçün zavodun gələn il başa çatmağından gedir. Rheinmetall'ın Metal'ın Alman şirkətinin Leopard istehsalına başlamağından gedir söhbət. İsveçlə birlikdə zirehli döyüş maşınlarının istehsalından söhbət gedir. Ukraynanın özünün demək hazırladığı BTR-4 maşınlarının, yəni bu zirehli transportyorların yeni modelinin istehsalından gedir artıq. Yəni Ukrayna nəinki tək buraxılmır, Ukrayna nəinki unudulmur, Ukrayna çox ciddi şəkildə bir hərbi militarist dövlətə çevrilir və yer gəlmişkən müharibədən sonra ən müasir silahların ən böyük istehsalçılarından birinə çevriləcək Ukrayna bu gedişlə. Ona görə də hesab edirəm ki, Azərbaycanda Rusiyanın 5-ci kolonu hələ də bəlkə də qaytardılar ümidi ilə keçmiş Sovet İmperiyasının xifətini çəkənlər, Rusiyadakı avtoritarizm, bütün MDB məkanında avtoritarizmi qoruyub saxlayacaq, qorxusu yoxdur, biz regiona Rusiyanın köməkliyi ilə heç bir demokratiya küləyi yaxın buraxmayacağız ümidində olanlar yanılırlar. Yanılırlar. Rusiya hər gün həmin o, həm iqtisadi, həm hərbi baxımdan tükənməz zamanına yaxınlaşır. Baxın, biz bu barədə danışmışıq. Gələn il Rusiya özünün hərbi büdcəsini 30%-ni müdafiəyə həsr edir. Digər güc strukturlarla birlikdə 40%-ni. Dəhşətli bir rəqəmdir. Yəni, Rusiya demək olar ki, müharibə üçün yalnız işləyir. Və onu da bir il çatdırmaq imkanı var. 112 milyardlıq hərbi büdcədən söhbət gedir. Yaxşı, bir səhər bütün kəmərləri sıxdılar, bütün rezervləri istifadə edədilər, dövlət şirkətlərinin əlində olan o valyutanı da əllərindən aldılar, vətəndaşa da borc götürdülər, vətəndaşın o, belə deyək də, o əmanət bankında olan vəsaitlərindən də birli bir təhər başa vurdular. Sonra nə olacaq? Ona görə də heç kim Rusiyanın, avtoritarizmin dünyada qalib gəlməsinə ümid etməsin. Şərq üç bucağı məğlubiyyətə məhkumdur və Azərbaycandakı ailə hakimiyyətinin yandaşları boşuna ümid etməsinlər. Bütün dünyada əsən demokratiya küləkləri Cənubi Qafqaza da gələcək. Azərbaycan xalqı da öz haqq və hüquqlarına bir gün mütləq nail olacaq.